İslam sözü Ərəbcə sülm sözü ilə eyni mənanı daşıyır. Quran ayələrində insanlar yer üzərində mərhəmətin, şəfqətin, tolerantlığın və sülhün yaşandığı İslam əxlaqı modelinə dəvət edilir. Bəqərə surəsinin 208-ci ayəsində belə buyurulur. Ey iman gətirənlər! Hamınız bir yerdə sülhə, İslama gəlin. Şeytanın yolu ilə getməyin. Çünki o sizin açıq düşməninizdir. Bəqərə surəsi 208-ci ayə. Allah Quran əxlaqını yaşamaqla insanların təhlükəsizliyinin də təmin ediləcəyini bildirir. Quran əxlaqına görə bir müsəlman qarşısındakı istər müsəlman olsun, istər olmasın, ədalətli davranıb, yer üzündə fitnə-fəsadın qarşısını almağa məsuldur. Fitnə yer üzərində insanların təhlükəsizliyini, onlar arasındakı sülhü və onların rahatlığını aradan qaldırmaq üçün törədilən anarxiya və terrordur. Bir ayədə buyurulduğu kimi, Allah fitnə-fəsadı sevməz. Bəqərə surəsi 205-ci ayə. Bir insanın günahsız yerə öldürülməsi isə ən böyük fitnə nümunəsidir. Allah Quranda bu vəziyyəti belə açıqlayır. Kim bir adamı öldürməyən və ya yer üzündə fəsad törətməyən bir şəxsi öldürərsə, sanki bütün insanları öldürmüşdür. Kim də onu ölümdən xilas edərsə, sanki bütün insanları xilas etmiş hesab olunar. Maidə surəsi 32-ci ayə. Bir insanı, yəni bir adamı öldürməyən və ya yeryüzündə fəsad törətməyən bir insanı öldürən, bütün insanları öldürmüş kimi böyük günah işləmiş olur. Terrorçuların işlədikləri cinayətlərin və qətləmların nə qədər böyük günah olduğu ortadadır. Allah terroristlərin zalim əməllərinin axirətdəki qarşılığını belə bildirir. Cəza ancaq insanlara zülm edənlərə, yer üzündə fitnə-fəsad törədənlərə verilər. Məhz belələrini şiddətli əzab gözləyir. Şura surəsi 42-ci ayə. Bütün bunlar göstərir ki, günahsız insanlara qarşı terror aktı törətmək İslam dininə tamamilə ziddir və heç bir müsəlman bu günahı işləməz. Əksinə, müsəlmanlar belə günahlar işləyən insanların əməllərinin qarşısını almağın, yer üzündən fitnə-fəsadı yox etməyin və bütün insanlara inam və etibar gətirməyin məsuliyyətini daşıyırlar. İslam terrorun ən böyük maneəsidir və onun həlli yoxdur.